Xoş gördük hər kəsi. Xoş gördük dostlar. Bugün də uşaqlarla Pestraft oynayacağıq dostlar. Çoxdandır Hüseynlə, Yusiflə Pestraft oynamıram. Dərslər başlayandan bəri elə ki Hüseynlə biz PES oynamırıq. Və bu günləri Pestraft oynayacağıq və Pestraftı necə oynayacağıq Yusif? Mən takımları seçəcəm. Takımları Yusif seçəcək və biz də oynayacağıq. Yəqin ki Yusif paxıllıq eləmərsən, hə? Ataya zəif komandalar seçmərsən, hə? Yox, seçməyəcəm. Bəli. Görək nələr baş verəcək dostlar. Hüseynlə Yusiflə videoların gəlməsi istəyirsinizsə videoya like edin, gözəl kommentdə fikirlərinizi bildirin dostlar və görək nələr baş verəcək. Yaxşı. İlkin öncə biz hansı komandanı seçək? Yəni forma olaraq. Mən ata hansı seçsin? Sən. Nə desən sən dedik eləyəcəyik. İtaliya. İtaliya liqasından Juventus. Juventusun forması mənə deyir. Aha, çox gözəl. Sevdim Yusif, Hüseyn. Məçin bə. Məçin də Barsa. Barsa da onu seçir, bəli. Bu günləri Yusif nə deyirsə onu eləyirik. Məçin ən zəif komandanı desə də biz seçməli məcburuq dostlar. Bir yıldız olsun. Hə, seçmək. Bəli. İndi gəl birinci Hüseyndən başla. Hüseyn üçün kimi seçək birinci komanda olaraq? Real. Yavaş oldu. Nədir? Nə olar? Yusif. Realda kim var? Bu iyidir. Eybar deyir. Eybar demədi. Real deyir. Eybar demədi. Real dedim. Ha, yaxşı. Ateysin haranı bəs? Sən içində... Griezmann. Hə, Griezmann. Atletico Madrid, bəli. Əhsən Yusif. Yusif, mən içində. Haradaydı Atletico? Bəli, Atletico Madridi, Atletico Madridi, Atletico Madridi, bəli, buradadır. Büyüdü. Bəli. Bəli, indi Hüseyin üçün bir dənə zəif komanda seç. Barsa. Barsa zəifdir, Yusif. Barsa da paxıllıq eləyirsən, Barsa. Belə şey olar. Yusif, həqiqət. Yaxşı, atı için. Yaxşı olur. Səçin, Juventus. Ooo, səni gözəl. Yusif, niyə, mən də Messi olur, da mən niyə qədər olur. Juventus mənimdir. Hüseyin nə deyir? Yusif nə deyir? Odur da, yəni. Hə də. Bəli, indi Hüseyin üçün? Chelsea. Aa, Chelsea də deyir. Hadi yox, ardadır. Chelsea. Bəli, indi mən üçün? Güclü komandalardan olsun. Paris. Ooooooo! Ay, Yusif nə deyirsən? Ne vurdu sən? Paris demə. Paris. Daha seçdi də daha. Paris. Ata seçsin, gör nə qəşəng komanda seçdi. Ata Parisin oynayacaq, bəli. O üçün də Lyonu seç. O Lyon məncə yaxşıdır olsun. O üçün... Aha, gəl görək. Manchester United. Manchester United seçsin olsun, bəli. Manchester niyə seçdi demək? United, United. United deyibsə United. Onun üçün fikrini dəyişirsənsə o düzgündür. Ata üçün? Ata üçün... Buna bax, təmiz güclü toxumur. Beşiktaş. Beşiktaş? Yeter artık. Yusif, niye böyle? Beşiktaş. Niye böyle Yusif? Beşiktaş. Ama burada da Pepe Lod var da. Yusif, bu kadar komandada Beşiktaş niye seçtin Ateş'in? Da Süper Lig'de. Sevmedin bu hareketi Yusif. Ha Süper Lig. Daha da yukarıda. Ankara mı oradasın ki? Süper Lig'den Beşiktaş. Beşiktaş. 4 yıldızdı. Bəli, Beşiktaş gidiş. Bəli, başlayaq Yusif görək. Nə olacaq? Yusif bizim üçün görək kimlər gələcək dostlar. Barsa. Bəli, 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 bəli. Sən Barsasan. Mən Barsayam. Mən Juventusam, Barsasam. Görək düşdü. Düşdü. Bəq ol kiper Juventus. Sivan. Oblak. Dybala və Cavani ataya gəldi. Ronaldo gəlmədi Yusif. Niyə görə? Messi Beyuve təşdikən. Və ataya gəlmədi Cristiano. Messi. Haqsızlıq oldu da Yusif. Davriz var səndə. Və indi başlayaq əlimizə baxmayaq. Yusif, sən məsin uğurla. Yox, yox. Ya sən uğurla. Yox, yox, yox. Yox, yox, yox. Yox, yox. Amma Yusifin əlinə baxmaq yoxdur. Yusif bilir də professionaldır. Yusif bilir. Bunu ala bilərik. Parisdə oynayır və əla Yox, Juventus qoyur. Yusif indi eləsini oğurlayacaq ki, heç kim ona çata bilməyəcək, hə Yusif? Hə Yusif? Profesional da axı Yusif. Əlinə baxdı yoxdur, ha? Yusif profesional oyuncudur. Bəli. Qorxuru deyə məndəkilər. Bəli, Yusif gör nələri seçir. Stəmməyən tüy. Mənə
Yetdi. Darmin. 56 yetsin. Bəli, görək, görək, görək. Dur, pike. Pikeni səsim yurdu. Əsas elə. Ebi yox, indi isə mən. Mən belli qordum. Ebi yox, ebi yox. Kart bel. Belim mən bu dəfə də. Mən də kavari qormuşam. Var dostlar, mənim yaxşı fikrim var. Oblaxı qormuşam. Gözəllər gözəlini götürdüm. Messini qoru. Bax mən sənə deyirəm, Messini qoru. Messini qoru bax. Arada qalmışam. Mən yoxsa Messini qoru. Messini qoru. Bax Messini götürəcəm. Bax deyirəm, sonda bax Qardbel mən nə edirəm? Qardbel mən xoşlamıram. 56-ım gətir. 56-ım gəz. Deyəsən, bax belə alıb. Deyəsən belə alıb. Qardbeli mən götürürəm. Anasız. Allah. Sən də Messini tutmusan? Amma niyə? Mən yaman anlattılar ya bunlar. Haksızlık oldu, onçı kalmadı. Bu nedir Yusuf? Oblakını götürdüm. Adam sende? Sende adam kaldı. Temeli, oblakımızı dola kaytaraq biz. Oblakımızı... Yeter artık. Bak bunun da onda bizden de bir tane stoper almıştın. Ben az göz attım söyle. Neyse kava niye aldı? Gidek. Bastım. Ben koruyacağımız onçı. Çöy atman onçıdı. Hayda. Birden oldu. Yok yok, şey eləmir ha. Çölü atmalı attım. O dəxli yoxdur, atmışsan. Çölü atmalı oyuncudur. Çölü atmalıdır. Çölü atmalı. Bir istəməyən oyuncu seçin deyir. Seçirəm də götürmür axı. De o. Ha. Sen. Qard verir. Dedim de. Bir gəldi, söhbət yox. Mən Tiago aldım, hələ bildim Tiago qordum. Bəli dostlar, görək nələr baş verəcək, kakımlarımızı yığaq və başlayaq. Yusuf isə yola salaq, hə? Yusuf, sağ ol. Sağ ol Yusuf. Kavani var. Kavani kimin yerinə sala bilərik? Kavani var səndə. Hə, Kavani ortada oynatsam bu günləri. Douglas Costa və belə Kavani. Yox, elə yox. O belə oynatsam. Kavani ortada oynasın qoy dostlar. Və belə. Gifidir ki, hə, center forward elə. Bəli. Kavani'nin qabağını kim kəsəcək? Oblak adam var, qapçım yoxdur. Aa, adam var qapıda. Mən ona görə seçimdi, oblak aldım da. Və başlayaq oyunumuza, görək nələr baş verəcək. Bizə qol lazımdır, başqa heç nə. Bizə qol lazımdır. Möhtəşəm pas, möhtəşəm keçmədi, amma top bizimdir. Ay, yetər artıq da. Sürət, sürət. Əla, əla pas. Əla pas. Əla pas və bu da burada nə olar ki? Yəni sonda yordu. Ay, ay, ay. Hüseyin artıq oynayır ha. Fabregas. Fabregas, pas. Pas, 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 pas. Ya, ya, daha önce pas yoxdur. Daha pas yoxdur, Yusuf. Yusuf şimdi? Guard ben. Yusuf ilə qarışdırıram, ne sizin adınızı? Bilmirsən sən. Ha, neş belə oynayır ya bunlar? Möhtəşəm, Kimbepe pas verdi, çox gözəl açıldı to oyuncular və Kavani, Kavani rəllir, Kavani'dən pas və korner. Mən hücuma gedirəm. Get, get, yaxşı eləyirsən. Get ki, mən qol vurum. Douglas Costa qaldırdı və sanki daha güclüdür də. Əla, çox gözəl, Dybala, Dybala'dan möhtəşəm pas, bu səhvi başlamaq olarmı? Və Kavani. Kavani və top dirəkdən qol! Ay, yox, bu qol sayılmır, qol sayılmır. Nəşin? Bu necə qol sayılır, e? Nəşin, bax, gör nə qəşək qoldu, bax. Bu səhv eləmə, burada səhv. Bax, səhv eləməyəsə, bu futbol səhv xoşlamır. Belə qol, mən buna baxmaq istəmirəm. Pallay səqol, Yusuf sənə Hüseyin. Elə ikinci qol da vuracağım, tələsmə. Yusuf, sən elə hala qoyacağım ki, pes oynamayacaqsan. Ancaq dərsləri oxuyacaqsan. Tələsmə. Yeter artık. Çok güzel. Yeter artık. Aydan. Aydan ne? Aydan. Yok. Mənə psixoloji dəstə şeyləmək istəyir. Mənə psixoloji... Ay bu nədir? Bunların oyunlarına bax. Ağlama da Hüseyin. Adam kim oynadı da. Çok güzel. Əla pas. Əla pas və yenə Kavani. Yenə Kavani. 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 Kavani zərbə vurdu. Qapıçı çıxartdı. Oblak. Mənim oblakım mənim topumu çıxardır. Niyə görə axı? Üç ayalıdır. Hə, ara geçsən. Tutur, tutur. Gəl. La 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 la. Oy, oy, oy! Vurma bu, vurma. Yo, vuraram, vuraram. Sən mənə orada zəhlətin. Jirut.
Ela bir gol deyim. Dribbling etmiyor ya oyuncular. PES 2019'da dribbling demiyorlar. Yo öyle, öyle dribbling olmur daha. PES 2019'da. Abi ne yapayım, sonra vahşi dribbling etmeyi olmur ee. Abi bu neydi sende? GTA dribbler ha. Ha. Daha yakışıdır o. Çok güzel. Bir aktifas verdi. Ve çok güzel ilerledi. Ve muhteşem zarba vurabilirim. Ben pay veririm ve özüm sonra vururum. Problem yoktu. Ben onu payla oynuyoruz da. Ve Galkiper gelir. Galkiper gelir. Galkiper gelir. Hadi sen de atırsan söyle. Hadi geç sen. Burada bir Galkiper var. Sen bilmiyorsan o. Onda böyle olardı. Messi. Öleceğim mi sen lan acaba? Aaaa! Ordu! Taktik oynayak, böyle çok güzel. Açıldı cınak, mühteşem! Dibala! Dibala keşti! Parçaladım dafiyatçını! Ve cermez elbet. Ve buradan kim vurabilir? Kim vurabilir? Kim vurabilir? Ha burada diyemez. Dibala. Ama buradan kim vura? Gardı bir de var, Douglas Costa. O mende sağ ayağı yoktu. Hihihi! Ama soldu. Bu nece olur? Messi aldın da senden. Hamısı soldu dostlar. Ha, böyle ama vuramayacaksın. Her şey olabilir de şunda şey. Oy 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 oy. Sağ ayak lazımdı ama sağ da yok. O da Messi diyorsun. Guard bir bir tane Cavani de, o da Cavani de bilmiyorum ki forward olduğuna göre, onun agresyası çok olduğuna göre onun iştirak fırma olmaz. Ha. Agresyalı olur da, yani uzunçular biraz agresyalı olur topa. Zərif toxunan oyuncu lazımdı bize. Ve Giroud. Giroud pas verdi ve çıkışmadı. Ela pas. Buradan Guard Bell. Guard Bell keçdi, müdafiəsiz parçaladı. Yetdi Guard Bell. Və pike kimdi? Və keçəndə. Pike var da. Ona görə deyirəm, pike var. Pikeni mən almışdı Yusif. Nə tədala qaytardın onu? Yo, aldım da təsən. Oy oy oy. Pike mə bir zəif bildim. Sonda da bax başıma bu hadisələr gəldi. Zəif bilməyəsən bunları və möhtəşəm zərbə idi ama alınmadı yenə də. Və yenə də kontratak. Biraz rəngdi. 200-100 kontrataktı da sizin. Əla pas. Əla pas. Əla. Saül. Saüldən pas. Möhtəşəm hərəkətlər. Əla hərəkətlər. Əla hərəkətlər. Keçə bilmirəm. Bir dənə pas vermək lazımdı ama bacarmır, bacarmır, bacarmır. Ah belə pas verirlər idi. Burdan əlbəttə ki qalçı bir gələndə nə qaracaqsan. Uydu! Konami! Konami gördün ne nədi Konami? Ya bu 3-1'dir fısa. 3-1 yox, anı bəs 3-1 görmürəm. Haydi. Dostlar son zamanlar Hüseyin yaman paxıl olur. Əla zərbə, əvət top girmədi yenə də, bax bunu kimə deyək bəs? Dərdimizi kimə deyək, bax mən bu qalçı birlərdən çəkdiklərim nə daxı? Benata, Benata pas, çok güzel ve çok güzel hareket. Pike, pikeliğini gösterdi. Allah bu nedir? Ya da siz de başlamışsınız. Kompüter de benimle belirleyir. Alvaro! Alvaro olma günan Galvaro. Bu ikinin ol günan Balvaro. Ay yok, sen bugün Behzut'un şansını getirdin. Bəli, bəli, bəli. Atan şansı getirsin. Tək elə, həmişə getirsin atan şansı. İstədim. Yeter artık da. Paxıllıq de bu şey. Ela pas. Ela pas. Ela pas. Ela pas. Çok güzel. Ne son? Dibala ne diyor böyle? Ala vur da topu. Ve gol! Kimdi bu? Gaz Bell'di. Ne oldu Yusuf? Ay yok, ben orada 15 tane şut vurdum. Ay görmürüm 15 tane şutu. Bəli, bəli. Çiçi. Və indi isə qələbə topu vurmaq lazımdır dostlar. Ke. Buraca. Pressiqli oynayırsan e? Kötə bax ha. Cərmə zərbəsi. Xahiş edirəm, vermədi. Amma ayıb yox. Xahiş edirəm. Cərmə zərbəsi. Bir yaxşı cərmə zərbəsi. Yo, yo, deyəsən mənə verdi. Mənə versə əl olar. Nə elədim ki Fabregasa? Yaxşıdır. Lan vurdu yıxdı orada, cərmə zərbəsi vermədi. Gəldi burada. Hiç sinemedim zerre. Kanamsa. Bu oyunu hakikaten. PES'in şu artık başı gidip. Konkret PES bir gəpili. İnşallah gelen ilde fikirləşirəm ki ancaq FIFA'ya keçəcəm. Artık PES şu hakikaten. İrgendiriblər PES'in adamı. Böyle şeyler olur. Yani
bu nə hərəkətdir? Yəni cərimə zərbəsi mənə verməkdən götürdü buna verdi. Heç nə yox idi. Nə var? Oyunçular başlayırlar kişiləməyə, nə bilim. Hə. Nə qardı ki heç? Bax burada sən heç sinəmədin mənə. Heç sinəmədin. Sadəcə bu heç yan şey heç sinəmədin. Hə, haqqına qalsa orada mən heç sinəmədim. Onda mən cərimə zərbəsi. Onda mən toxunur. Bu da şey axtarır, alıb axtarır Yusif də. Hüseyn. Çünki ata da ata futbol oynayandı. Əla, çox gözəl. Yo yo, mən orada pikey olsun. Ay yo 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 yo, mən orada mənəm. Sən tələbəsən. Tələbə. Yox, mən sənə əl oynamışam. Hamı 3-2 duram sən. İstənim dostlar. Əvvəllər sən elə fəxr eləyən ki, mənə 2 dənə qol vurmusan, ey. Düzdür, ikisini də hələ belə hədiyə vermişəm sənə, hə? Düzgün qol vurmamısan baxanda. Amma 2... Çox gözəl. 2 vuranda amma... Əla pas, ver qaşlara baxın. Ver qaşlara baxın. Ver qaşlara baxın və qapı dirəyi. Qovani. Alvar odalar. Alvar, pasa bax. Oho, yövdə. Ədəb, dədə. Nəşin? Hə? A, niyə eləməsin? Yaxşı, ona, ona. Hə? Abala. Bir də dirə. Abala. Hoppala, kəllə-kəllə oynayırım. Baxsaq, yaxşı oynamsan, yəni pis oynamadın. Sadəcə qələbə bizimdir. Bəli dostlar, çox maraqlı bir video oldu dostlar. Və çoxdan da uşaqlarla pes oynamıram həqiqətən də. Onlar da artıq yadırxıblar pes oynamağı və bu günə çalışdıq bir dənə pes draft sizlərə təqdim edək. Ümidvaram ki, maraqlı bir video oldu və sizlərdən möhtəşəm layk gözləyirəm. Özünüzdən müğayət olun. Allah amanında gələn videolarımızda görüşərik.